Bu saat hər şeyi aydınlaşdırım. Arılara, qarışqalara fikir veribsiz. Necə yəni görmürəm? Bax, biz onlardan timsal götürməliyik. Görürsüz bir yerdə necə işləyirlər? Qışa necə azqa yığırlar? Özləri də sakit, mehriban bir ailə kimi yaşayırlar. Bal niyə şirindir? Ona görə ki, bircə zəhmətin barı bəhrəsidir. Biz istəyirik ki, insanların da əməyi elə məhsul versin. Bu ancaq və ancaq kollektiv təsərrüfatda mümkündür. Tək əldən səs çıxmaz. Yoldaşlar, indi hamının torpağı var. Amma təklikdə nə eləmək olar? Bəri bax bacıoğlu. O qarışqa arı bir yerdə işləyər. Çünki onlar həşəratdır. Niyə bizi onlara tay eləyirsən? Axı biz insanıq. Hə, olduq qalxoz. Sabah mən deyəcəm, buğda əkək. Lüt Mecid deyəcək, yox, arı səpək. Bu yandan da Tiryək Əliş deyəcək ki, mən xaşxaş əkirəm. Bax, burada başlayacaq məğlət. Yoldaş Sayko. Bir məni başa sal görüm. Lenin rəncbər barəsində nə deyib? Ha, cavab ver. Ha? Lenin rəncbər barəsində çox söz deyib. Sən hansını soruşursan? Bir mənə de görüm. O kişi deyib ki, ha, torpaq kəndçinindir. Bəli deyib. Niyə onun dediklərini əməl etmirsiniz? Ha? Sen otur yerinde. Bizə sən Kərlə İsmail bu torpağı Kərbəladan gətirir. Kəs sus! Əşi, nə ərzə danışırsan? Ək dəfn etsənə nə? Necə Əgər ona torpaq lazım deyil, qoy qaytarsın hökumətə. Torpağı bu kişiyə verib ha. Özü bilir. İstər əkər, istər ilan mənə. Ha? Ay Cemal! Ay Cemal! Bir buna bak. Gör nə danışır. Sakit olun, sakit olun yoldaşlar, sakit. Sakit olun bir-bir aydınlaşdıraq. Yaqub kişi qol çomaqlar çalanı oynayır. Ona görə ki qocalıb, torpaq əkə bilmir. Bax birinizin atı var, çotanı yoxdur. O birinizin öküzü var, xışı yoxdur. Bir digərinin hər şeyi var, toxumu yoxdur. Bəzilərdəki torpağın öhdəsindən gələ bilmir ona görə ki, təkdir, köməyi yoxdur. Qolşomaqlar da elə bundan istifadə eləyib, öz ciblərini doldururlar. Belə getsə, biz heç bir zaman kasıbçılığın daşını ata bilməyəcəyik. Yoldaşlar, birləşsəz, işiniz asanlaşacaq. Gələcəkdə məhsulunuz bollaşacaq. Güzaranınız yaxşılaşacaq. Bax bu barmaqlar ayrı-ayrılıqda heç nədir. Birləşəndə yumruqdur. Özü də qüvvətli yumruq. Kolxoz bax budur yoldaşlar. Hə, yaxşı, bəsdir. Ay cemaat, ay cemaat, sakit olun. Yoldaşlar, kim kolxoz tərəfdarıdırsa, keçsin bu yana. Yaxşı, bu qalxozun böyüyü, baş biləni kim olacaq? Sədri cəmaat özü seçməlidir. Biz Salihi təklif eləyirik. Ay kişi, gördünüz? Gör nə deyir, qocalıb. Torpağı əkə bilmir. Qoyun görək! Əvvəl tapmasın qara gözlərinə. Bu qalxozdan bir şey çıxmayacaq. Nə oldu Kərbəlayı? Yazıldın? Sənin sədrin mənim muzdurum idi. Mal qaramı otarardı. Elə sənin özün dəyirmanda dənimi üydərdin. Nə tez yadından çıxdı? Kərbəlayı. Vaxt vardı sənin qılıncının qəbzəsi də kəsildi. Keçdi o dövran. Atan mənim qapımın nökəri idi. Süfrəmin artığı ilə böyümüsən. Nə xoruzlanırsan? Nə tez qudurdun belə? Mən qalxozsuz da keçinərəm. Bismillah. Cinə şeytana oxşayırsan, Qəmlo. Oxşaram da. Sən ki belə ləyn tərpənirsən. Bu gün sabah qəbrimizin üstündə Yasin oxuyacaqlar. Məşək Kəmili göndərdilər o dünyaya. Kimi? Məşəd Cəmili? Bəli, Məşək Kəmili. Niyə durmusan? Nəyi gözləyirsən? Gözləyirsən ki, gəlib yaxalasınlar. Ondan sonra ayılasan? Onun günahı nə idi? Heç nə. Biraz malqarası, yarım ilxatı vardı. Adını qoydular qulaq. Nə? Qulaq, qulaqlayıb göndərdilər o dünyaya. Dünən Köhnətəpədə qırmızı ulduzlar güllələdilər. Gəldim səni xəbərdar edeyim. İndi növbə sənindir ha, Kərbəlayı. Mənə əl qaldıran hələ anadan olmayıb. O getdiyim Kərbəla haqqı onların kökünü kəsərəm. Hələ səbr elə görək. O qalxoz-malxoz oyununun axırı necə qurtaracaq?